Sənaye parklarında və məhəllələrində 11 mindən çox iş yeri açılıb və daha 3000-ə yaxın iş yerinin açılması nəzərdə tutulur. Biqaz xəbər verir ki, bu sözləri Azərtaca müsahibəsində İqtisadiyyat Naziri Şahin Mustafayev deyib. Nazir bildirib ki, sənaye parklarında 10 yeni rezident istehsala başlayacaq. Sənayedə yeni modellərin tətbiqi, sənaye parkları və məhəllələri, agroparklar kimi mütərəqqi mexanizmlər, innovativ müəssisələrin yaradılmasına, ixrac yönünü məhsulların istehsalının genişləndirilməsinə böyük imkanlar açır. Qeyd edək ki, hazırda Azərbaycanda 5 sənaye parkı Sumqayıt Kimya, Balaxanı, Mingəçevir, Qaradağ və Pirallazı sənaye parkları fəaliyyət göstərir. İndiyənə dək sənaye parklarında 40-dan çox rezident qeydiyyat alınıb. Bu rezidentlərin 24-ü artıq istehsal fəaliyyətinə başlayıb. Bu il daha 10 rezident istehsala başlayacaq. İndiyənə dək sənaye parklarında 1,5 milyard manatlıq məhsul istehsal edilib. Bu məhsulların 300 milyon manatlıq hissəsi xarici ölkələrə ixrac olunub. Sevindirici haldır ki, bu günlərdə Balaxanı sənaye parkının rezidenti istehsal etdiyi mebel məhsullarının ABŞ-a ixracına başlayıb. Şahin Mustafayevin sözlərinə görə 51 agroparkın yaradılması nəzərdə tutulub. Agroparkların yaradılması istiqamətində tədbirlər görülür ki, bu da regionlarda iş yerlərinin açılması və məşğulluğun təmin olunması ilə yanaşı, ixrac yönümlü məhsulların istehsalında əhəmiyyətli rol oynayır. Ölkəmizdə 51 agroparkın yaradılması ilə bağlı ciddi addımlar atılır. Artıq 22 agropark fəaliyyətdədir. Bu ilin sonuna qədər 11 agroparkın fəaliyyətə başlaması gözlənilir. Bu layihələrin icrası nəticəsində 4000-dən çox yeni iş yerinin yaradılması proqnozlaşdırılır.